Aslında Yok ben yine onların sevinsem arkasında bir şey Rusya dayanır tezisi de var. Rusya'nın beş başlı oyun oynamanı kim inkar edebilir? Ancak Netice o itibariyle. plitelerin düzelmesi ve yolun bağlanması, Rus'un da yolu açmaması bizim hayrimize işledi. Dünyada gördük Ermeniler ne azdılar, ne erzağı ihtiyaçları var. Geçseydi bize çok mu hayır ederdi ki? Maşınlarımız geçti, Ermeniler erzağı götürdü. Onun bize bir hayrı var idi. Tabii ki dünya içtimai reyine tesir bakımından Rusya istemese de bizim o hayrimize işledi. Ben umumiyetle yine de diyelim, son vaxtlar ki Gərb bize karşı bu cür düşman mövqeyindedir, açık aşıyar. Rusya'nın tuttuğu mövqeden biz yararlanırız. Bunu da demek lazımdı. Açık, etiraf etmek Ondan lazım. olan her hansı bir xeyir BMT Azerbaycan'ın xeyrine... Təhlükəsizlik Şurası 2 dəfə qətnamə qəbul eləyə bilmədi. Almanya'nın mövqeyi ortada, Böyük Britaniyanın mövqeyi ortada, Amerika Birleşmiş Ştatlarının mövqeyi ortada. Çin biraz neytral dayandı. Rusya bizim yanımızda oldu mesela. Bunu demeliyiz. Rusya yine de deyirəm, Azerbaycan için en büyük təhlükədir. Bunu biz yaddan çıxartmamalıyıq. Ancaq indi işten elə öz getirib oyunu ki... mu var? Üzeyir Bey deyir, Rusiyanın bu məqamda oynayacağı oyun bizim daha kim, çox ziyanımıza ola bilər. İndi bizim yanımızda görünürüm kimi dayansa da... Ola bilər, təbii ki, ola bilər. Ancaq onun fəsadları son nə ola vaxtlar bilər, Azərbaycan, baxın, nə qədər müdrik siyasət yer edib ki, Rusiyanın dediyi heç nəyi demək olar ki, eləmədi. Heç nə eləməyib. Bax, indiyə qədər kim deyə bilər ki, Azərbaycan Rusiya çox ciddi güzəştlər elədi. O da köpə deyirlər, getmədi, Evrazisiyaya girmədi. Elə bir ciddi demək güzəştlərə getməmişik. Ancaq münasibətləri normal saxlamış. Və niyə? Nəzərə alır ki, bu yaralı bir qonşudur, agoniya vəziyyətində olan qonşudur. Ukraynadakı vəhşiliklərini də görürük. Ona görə ağlını qurmuşuq. O da Paşinyanın verdiyi bəyanatlar ermənilərin başına bəli oldu. Və 200 ilin hadisəsi baş verir. Siz təsəvvür eləyin. Üzeyir Bey, gerçekten Paşinyan... Bir məqam abi, tamam. O bu qədər ermənilər bu rusları aşağılayırlar da, orada həm də bazası var da. Neyini bu Rusya? Ermənistan bombalayır və yaxud da ki orada nəyisə eləyə bilir bu abdal məlim? Üzeyir Bey, bir şey... Yaralı ayı, nə bilim, pəncəsi yekə, sapogu, nə bilim, belə... Neyə bilib ki bu Ermənis bizdə qoşun yoxdur ya burada yani. Amma 102-ci baza gümrüdədir. Həm də Paşinyan 2 gündən bir bunların üzünə tüpürür. Neyə bilib Rusiya Ermənistana? Neyini? Prost sadəcə tamaşaçılar üçün də, sizin üçün də Sevinç xanım. Mən verilişlər edir. Tutaq ki Paşinyan aşağılayan bir məsələ deyir. Verilişlərdir. Saatı nə bilim 1 milyonluq saatı o da başlanır. Həyat yoldaşı, peçə yeyir məsələn. Yəni bunlar... Neyini bilib? Ay Abutal müəllim, o nəhəng Rusiya belədir ya, oh, Medved deyə, Medved. O neyini bilib? Biz deyirik ki, biz Rusiyanı qıcıqlandırmamalıydıq, çünki birdən əsəbləşib, yenə də xırdalana ya Bakıya bir raket ata bilərdi. Üzeyir Bey, 93'ü, 94'ü kim hatırlamasa da biz yadımızdadır da. 93'ü, 94'ü keçən əsrdir. Bir dəqiqdən. Çox səbirsiz. Siz hələ mənlə bir debatda belə hiç yoktu. Ya, bu səbir olun. Devam eləyək, tamam eləyək. O torpaqları kim işgal elədi? Rusya. 3 diviziyası, 15, 164, 167. diviziyalar vuruşurdu. Yəni, Rusya Azərbaycanın neyinədi deyirsiniz? Təbiidir ki, Ermənistanın yerinə torpaqlarımızı işgal elədi, verdi Ermənistana. İndi bizim əsas üstünlüyümüz oldu ki, biz son müharibədə Rusiyanı müəyyən qədər neytrallaşdıra bildik. Və Rusiya təbii ki, Ermənistanı da cəzalandırmaq istəyirdi. Bu da faktdır. İndi nə edə bilər deyirsiniz? Birincisi, Ermənistanın bütün iqtisadiyyatı Rusiyanın nəzarətindədir. Dəmir yolundan tutmuş, Razdan elektrik stansiyası, bir atom elektrik stansiyası özlərindədir. Hərbi müəssisələr də onun kimi. İkincisi, 2044-cü ilə qədər Rus əskəri oradadır. Hərbi bazı çünki oradan çıxmaq üçün... Hələ bilmək olmaz. Oradan çıxmaq üçün müqaviləyə görə müştərək komissiya qərar verilməlidir, 50% Ruslardır. Artıq dönəmləri Paşinyan fikir səsləndirdi. Onu kim deyirəm? Ortada, ortada müqavilə var və müqaviləyə görə müştərək komissiya qərar verir. Ruslar deyərlərmi ki, biz gedirik? Təbii ki. Bəyin deyirdi ki, bugünə qədər heç nə etməyib. Bunun özü təəccüblüdür ki, Paşinyan tərəfindən Putin aşağılanır faktik olaraq, fərd olaraq yox, amma Rusiya aşağılanır bütün addımları, yəni saymaz yanlıqlar və s. Ukraynada düşdüyü vəziyyətdə necə? Bəy də onu deyir ki, yəni bizə nə edə bilər? Ukraynada düşdüyü vəziyyət bizim üçün keçərli deyil. BMT Təhlükəsizlik Şurasının ən azı üzvüdür. Bu təbiidir ki, onunla normal münasibətləri qorumaq lazımdır. Amerikada, Fransada bizə qarşı görmürsünüz hansı mövqeyini tuturlar. Və Rusiya da onların yanında olsaydı bizim üçün çox ciddi problemlər yaranardı. Bir problem nə olacaqdı Abdullah?
Qətnamə qəbul edəcəklər. 4 dənə qətnamə vermişlər Qarabağla bağlı. Nə onun nə təsiri oldu ki, nə həll Cəmən, oldu ki? Onlar istəməyəndə eləmirlər. Ancaq istəyəndə 78 gün bombaladılar Yuqoslaviyanı. Yəni bunlar üçü bir yerdə olanda çox şey eləyə bilirlər. Və indiki halda münasibətlərin bu qədər bu səviyyəsi, yəni biz ilıq deyirik, bəziləri deyir ki, normaldır bu, biz strateji addımlar atırıq. Bizə ziyanı nədir? Tutaq ki, biz ehtiyatlı və daha belə deyək də konstruktiv addımlar atırıq, diplomatik gedişlər edirik. Abutalib mənim də az öncə qeyd elədi. Bunun bizə ziyanı nə ola bilər ki? Dost deyil, amma eyni zamanda qonşudur. Qonşu ilə münasibətləri bir qədər ölçüdə saxlamaq bizə hansı formada, demək, sərt geri dönüşlə qayıda bilər? Üzərində. Yaxın vaxtlarda hələ çox şeylər eşidəcəyik. Nə qədər ki, Azərbaycan Rusiyadan məsafə saxlamır, bir o qədər Azərbaycan daha çox hədəfə gələcək. Buna heç kimin də şübhəsi olmaz. Dəfələrlə biz burada, mən şəxsən öz payıma başqa efirlərdən də, buradan da deyirdim ki, Azərbaycan Rusiyadan məsafə saxlasın. Azərbaycan Rusiyadan məsafə saxlasın. Və Azərbaycan son vaxtlar hədəfə daha çox Rusiyaya görə gəlir.